Gördüğüm günləri mən yazmağa aldım qələmim. Gözümü dikdirədim, olmadı heç bir gələnim. Gecələr şahid olun təkcəlığım naləsinə, ürəkimdə olunan nifrətimin qarəsinə. Dilimin susmağının baisi sənsən gözəlim. Gəl otur, səndən ötür şeiri qələmdən süzərim. Şairin dərdi vərəqdə kəsilən olmayacaq, nə qədər yazsa yenə doymayacaq. Dünyanı qəfəs görüb bir də onu rəhləyəcək. Gecələr göz yaşına xatirəsini təhdiyəcək. Canı ancaq yaralı insan olan məhvilədən, yazdığın xatirəni gərçi acı çəkilədən. İnsanı insan edən başındakı ərzişidir. Adəmin zatı düz olsa vicdanı dərvişidir. Xəfəqanda boğulan tifli qələm ölməlidir. Alimi zəncirə çək, dünya bunu görməlidir. Sinəmin sözlərini deşin, əgər bunca görüb ağlamadın, onu məndən özvə bağlamadın. Faydası yox əziz, onda eşitmə şeirimi. Hər səhər durmağıma mədyun edirdim yerimi. Bunları gördün əgər, bildin ölüb mərifətin. Ağlama, yalan demə, qoyma gedə tərbiyyətin.